Türkiyənin Milli Təsir Nazirliyi 2024-2025-ci tədris ili üçün Tarix dərsliyində köklü dəyişiklik edib. Belə ki, Orta Asiya əvəzinə Türküstan adı daxil olunub. Burqustan az məlumat verir ki, bu haqqda Tayyer Tabərkam saytı yazıb. Bəmbə əlavə edib ki, "Birliyimiz gücümüzdür" şüarı ilə Türk dünyasını hər sahədə güclü, daha dözümlü və dayanıqlı etməyi hədəfləyən Erdoğan bildirib ki, Türkiyə Respublikası olaraq bütün Türk dünyasının sülh, firavanlığı və təhlükəsizliyi istiqamətində addımlarımızı atmağa davam edəcək. Bürkəsrinə baxışımızı Türk dövlətləri təşkilatına qədər genişləndirərək gələcək dövrü Türk dövrünə çevirmək üçün çiyn-çiynə çalışacaq. Özya professor Ahmet Tasadin və doçent Ramiz Sadiq Deysahəbirdə münasibət bildiriblər. Hər iki ailə təhsil nazirliyinin bu qərarını yüksək dəyərləndirib. Ahmet Tasagir rusların işğalı nəticəsində Türkistan əvəzinə Orta Asiya anlaşının istifadə olunmağa başladığını belə izah edib. Türklərin yurdu mənasını verən Türkistan sözü tarixin ən erkən dövrlərindən işlənməyə başlanıb. 19-cu əsrin 2-ci yarısında başa çatan rus işğalı nəticəsində Orta Asiya anlayışı formalaşıb və geniş yayılıb. Əlavə edək ki, Türküstan İranın Xorasan bölgəsindən başlayır. Pamir-Bək Hinduşukun dağlarının şimal ətəkləri Şimali Əfqanistan da daxil olmaqla Çinin Tunhuang bölgəsinə qədər uzanır, oradan Mançuriyanın qərbina çatır, bütün cənubi Sibirə əhatə edir. Donqolustanla qərbdə isə Ural dağları ilə birlikdə Volqa çayının Xəzər dənizinə çatdığı yerə qədər uzanır. Tarixi mənbələrdə bu ərazinin adı 19-cu əsrin ortalarına qədər Türküstan olub. Məlumdur ki, Türküstan adı ilk dəfə qədim İranlılar, daha sonra isə Ərəblər Orta Asiyada türklərin yaşadığıları bölgələri ifadə etmək üçün işlədəblər. 15-ci əsrdə Teymurun səfərləri barəsində yazılan əsərlərdə Türküstan Maderal nəhrindən kənarda yaşayan Türklərin vətəni olub. Bundan əlavə Xəzər dənizinin şimalındakı ərazilər İbifətlanın səyahətnaməsində belə türk. Əhməd Tusî və bəzi fars yazıçıları tərəfindən Türküstan adlandırılıb.